Her seçki öncesi Gürcistan'da komşu devlette Gürcistan'da seçki öncesi görürsünüz için bunların o numayendeleri indiyse bak dünen o Rövnak Abdullayev adlı birisi özür istedim. Gedif orada görüş geçirir. Orada da ahali buna itiraz edir ki siz bura neye gelirsiniz seçki öncesi. Her seçki öncesi görürsünüz için Azerbaycan'dan numayendeler üsür istirham o meneviyatsızlar, oğrular, şerefsizler gedib Gürcistan'da bizim həmbətənlərimə, mənim, şəxsən mənim eğil oğullarıma dərs verəcək. Rövnak kimi bir qeyrət, bir namus oğru, Əliyev kimi üzür istəyirəm üzdən İraqlar gedib Gürcistanlıların yan için qayğısına qalırlar. Siz ne edirsiniz? Siz əgər qayğısına qalırsınızsa, elə bax bu əlillərin, şəhid ailələrin qayğısına qalın, zabitləri müalicə edin, siz orada nə sülənirsiniz? Əziz soydaşlarım, əziz el oğullarım, əziz Gürcistanlılar, siz bunları nəyə buraxırsınız? Sizi orada niyə bunlar sürü kimi idarə etməlidir? İstədikləri kimi siz təşkilatlanın, istədiyiniz namizədə siz səs verin. Və qəti şəkildə bunları ora buraxmayın. Bunları qovun, daşla, əlinizə gələnlə. Burun məhv edin, getsinlər. Azərbaycan xalqının qayğısına qalsınlar. Gürcistanda Gürcistan rəhbərliyi var. Gürcistanda hökumət var. Onlar kim sizin qayğısına qalır və qalacaq? Bunlar qalası deyil. Əgər sizin qayğınıza qalırdılarsa, siz niyə 2 kilo qartop ət gətirə bilmirsiniz Azərbaycandan? Niyə sizi saatlarla orada məhv edirlər, yox edirlər, alçaldırlar o sərhəddə? Gürcistan sərhədini siz 5 dəqiqə keçirsiniz, Azərbaycan sərhədində 3-4 saat durursunuz orada. Sizlərə görmürsünüz mü hansı işgəncələr, zatlar verirlər? Nə oldu? Seçki öncəsi gəlirlər, üzr istəyirəm, bu üzdən İraqlar sizə dərs verirlər. Ya dərs yəni, deyib seçki... İsa bəy, kimin xeyrinə onlar səs toplayırlar ki? Gürcistanda İndi, İlham Əliyevin rejiminə dəstək verəcək hansısa hakimiyyətə gəlmək istəyən qüvvələr varmı? Bunların əsas dəstəkliyi və əsas istəyi o qara pullar var, o qara milyardlar ki, o Gürcistan ərazisindən yüyülür, onları müdafiə edir mi? Nə Azərbaycan xalqının qayğısına qal, orada yaşayan Azərbaycanlıların qayğısına. Nə Gürcistanın gətiyən yox. O Gürcistan ərazisindən bunlar milyardlar oğurlayır ölkədə. Milyardlar. Bunu tam məsuliyyətlə deyirəm. Ona görə orada ermənilərə də satırlar. Üzür istəyirəm orada hamıya. Hamıya satırlar, hamıya verirlər. Bunlar o verənlərdəndir. Hamıya verirlər. Azərbaycan xalqından başqa. Ona görə də əziz həmvətənlərim, əziz soydaşlarım, bunları yaxın qoymayın. Siz özünüz orada bildiyiniz, tanıdığınız və görürsünüz o namizədlərin kimliyini bilirsiniz. Bugün mən istərdim indi oradakı seçkilərə də toxunum. 3 namizəd var, əsas namizədlərini deyirəm mən. Namizədlərin sayı çoxdur, amma 3 nəsəd. Salome Zurabişvilidir, bilirsiniz ki, bax, bugünkü hakimiyyətdə olanların namizədidir. O Fransada anadan olubdur və türklərə qarşı çox sərt mövqedədir. Bunlar 2 müddət oldu hakimiyyətdə. Nə etdilər? Hansı dəyişikliklər, hansı reformalar? Və bizim soydaşlarımız orada bunları, bu dəyişiklikləri zadı hiss etdi mi? İkinci o Bakradzidir, keçmiş parlamentin spikeridir. Sonra mı o vaxtı ilə ki, bir bəhanə gətirərək Saakaşvilinin için qubernator təyin etdilər Odessa vilayətində. Etiraz olaraq, yəni Saakaşvilinin partiyasından ayrıldı, öz partiyasını qurdu. Odur namizəd və üçüncü əsas namizədlərdən biri deyirəm. Qriqol Vaşadzidir, bu xarici işlər naziri olubdu uzun müddət, hələ Sovet dönəmindən də diplomat olub və əminəm ki, bizim soydaşlarımız düzgün o seçimi edəcəklər və həqiqətən də layiqli namizədə şəxsən mən olsaydım Qriqol Vaşadzıya verərdim. Ona görə ki, o Saakaşvilinin partiyasını təmsil edir və Saakaşvilinin Gürcistana və ümumiyyətlə Gürcistanda yaşayan xalqlara gətirdiyi o reformaları davam etdirmək üçün mən bu namizədə, ona görə ki, hər şey göz qabağındadır. Biz 90-cı illər, 80-ci illərin sonlarındakı Gürcistanı da gördük, tanıdıq. 90-cı illərin əvvəllərində
baş verənləri elə orada yaşayan deyək ki, azərbaycanlılar belə öz həyatlarında hiss etdi, gördü. Yüz minələrlə azərbaycanlılar oranı tərk etməyə məcbur qaldı. Baxmayaraq ki, hətta Şivarnadze gəldi. Hətta Şivarnadze ilə bunlar qardaş oldu. Əliyev, Heydər. Heç də dəyişə bilmədi Gürcüstanda. Amma yeni bir gənc 2003-cü ildə bir gənc siyasətçi Saakaşvili kimi bir siyasətçi gəldi. Və iki müddət ərzində Gürcüstanı tamamilə dəyişdi. Sonra isə bu avanturistlər gəldi. Yalançılar, yalan-yalan vədlər verdi. Qaz olacaq pulsuz, işıq olacaq pulsuz. Mən Avropanın ən varlı dövlətlərindən birində yaşayıram, Norveçdə. Burada nə qaz, nə pul, nə işıq, nə zəhət, bir pulsuz yoxdur. Nəsə dəyişdi mi? Bax, bu iki, bu səkiz il ərzində siz, bax, bunlar üçün hakimiyyətdədir. Əziz həm vətənlərim, yox, o dəyişikləri heç kəs hiss etmədi və edəsi də deyilisiniz. Amma Saakaşvili o vaxtlar onun partiyası, onun o siyasətini davam etdirən bir qüvvə gəlsəydi hakimiyyətə. Onda bəli, Gürcüstan bir gün Avropanın, Şərq Avropanın ölkələrindən daha yaxşı yaşayar. Amma indi bir gün o reformaları davam etdirmək üçün və orada deyək ki, bir Gürcüstanı daha yüksək pillələrə qaldırmaq üçün Qriqol Vaşadze kimi biz namizədlərə səs verməliyik. Və əminəm ki, o seçimi sizlər edəcəksiniz. Amma bunlar necə ki, 2016-cı ildə yadınızdadırsa, orada da azərbaycanlı seçilməli idi parlamentə. Gəldilər gənə müdaxilə, orada biri var, üzr istəyirəm o Marnoğlu rayonundan. Ramiz Həsanovdur ya kimisi də. Gəlin müdaxilə eləyirlər, qəsdən gürgünü gətirdilər Azərbaycanın yerinə seçdirdilər. Bunlar buradadır, bundandır bunlar. Ona görə qovuntuları orada. Özünüz müəlləşdirin. Sizi bunlar sürüməməlidir. Necə Azərbaycan xalqını? Bunlar Azərbaycanda azərbaycanlılara nə etdi ki, sizə də Gürcüstandakı azərbaycanlılara nə versin, nə etsin? Bunlar 4 milyon azərbaycanlını didərgin salıb, əziz həmvətənlərim. Gürcüstanda yaşayan o soydaşlarım. Bunu diqqətlə siz bunları yaxın qoymayın tura. Öz seçiminizi özünüz eləyin. Və bir də mən istəyirəm, üzr istəyirəm, bu üzdən İraq özünü liderlər, lider alandıran, ali başlı prezidenti, sən o biri dövlətin daxili işlərinə nə qarışırsın? Sənin haqqın var mı? Mən başa düşürəm ki, sənin orada qara pulların, milyardların oğurlayıb Azərbaycan xalqını Gürcüstan vasitəsilə sən talan edirsən. Sənin ora nə? Yaxşı, indi yaxşı olar mı ki, gəlsinlər ayrı dövlətlərin nümayəndələri də Azərbaycanda bax belə işlərlə məşğul olsunlar. Siz bunu, biz bunu qəbul edərim ya azərbaycanlılar olaraq. Bu açıq şəkildə bu separatizmlə məşğul olmalıdır. Biz o biri dövlətlərin, qonşu dövlətlərin daxili işlərinə niyə qarışmalıyıq? Özdə hansı formada qarışırlar bunlar? Üzür istəyirəm, bu üzü mənəviyyatsız oğrunun, qətilin biri gedib Gürcüstanda demokratiya dərsi verə bilərmi? Biz bunların səviyyəsinə enməməliyik, əziz həmvətənlərim. O seçimi siz düzgün edin.